Xudafərin Qubadlı Laçın avtomobil yolunun 36 kilometrli hissəsində torpaq işləri aparılır. Avtomobil Yolları Dövlət Agentliyinə verilən məlumata görə Xudafərin Qubadlı Laçın avtomobil yolunun uzunluğu 66 kilometr təşkil edəcək. Söz gedən yolun Xanlıq yaşayış məntəqəsindən ayrılaraq Qubadlı şəhərinə qədər 17 kilometr uzunluğunda yeni avtomobil yolunun da inşası nəzərdə tutulub. Layihələndirilən yolların ümumi uzunluğu 83 kilometrdir. Hazırda Xudafərin Qubadlı Laçın avtomobil yolunun 36 kilometrli hissəsində torpaq işləri aparılır və yeni inşa edilən yollar boyunca layihəyə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə dairəvi borular və düzbucaqlı su keçidləri, həmçinin zəruri olan yerlərdə 5 yeni avtomobil körpüsünün inşası işləri təşkil olunur. Avtomobil yolu Qubadlı və Laçın şəhərlərdə daxil olmaqla söz gedən rayonların 30-dan artıq yaşayış məntəqəsini əhatə edəcək.